Bütün Qafqazın şeyxi Allah Şükür Paşazadə Azərbaycanda səfərdə olan Amerika Birləşmiş Ştatlarının Etnik Anlaşma Fondunun prezidenti Mark Schneier-i qəbul edib. Qafqaz Müsəlmanları İdarəsinin sədri ölkəmizdəki tolerant mühitdən danışaraq, Azərbaycanda əsrlərdən bəri multikultural dəyərlərin son dərəcə önəmli yer tutduğunu, burada müxtəlif xalqların və mədəniyyətlərin nümayəndələrinin heç bir ayrı seçkiliyə məruz qalmadan yaşadıqlarını diqqətə çatdırdı. Azərbaycanın öz ərazi bütövlüyünü bərpa etmək uğrunda Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi ilə apardığı 44 günlük vətən müharibəsində bir yumruq kimi birləşən Azərbaycan vətəndaşları sırasında Yahudi xalqının nümayəndələri də olduğunu bildirən Şeyxülislam Allah Şükür Paşazadə, Azərbaycanın milli qəhrəmanı Albert Agarunov yolunun davamçıları, Yahudi milliyyətindən olan şəhidlərimizin xatirəsinin bizim üçün əziz olduğunu bildirdi. Şeyxülislam düşmən tərəfindən vaxtilə işğal edilmiş ərazilərdə illərlə təhqirə məruz qalaraq məhv edilən dini abidələrimizin azad ediləndən sonra yenidən bərpa ediləcək və ərazidə ənənəvi multikultural həyatın yenidən bərpa olunacağını xüsusilə vurguladı. Qafqaz Müsəlmanları İdarəsinin sədri ermənilər tərəfindən dünyada, o cümlədən Amerika Birləşmiş Ştatlarında Azərbaycana qarşı aparılan mənfur kampaniyaları, məkirli şəkildə yayılan təxribatçı mahiyyətli informasiyaları qonağın diqqətinə çatdırdı. Səmimi qəbula görə təşəkkürünü bildirən fondun prezidenti Mark Schneier öz növbəsində Azərbaycandakı multikultural və tolerant mühiti yüksək qiymətləndirdiyini, Azərbaycanla Amerika Birləşmiş Ştatları arasında iki tərəfli münasibətlərin, o cümlədən Amerika Birləşmiş Ştatlarındakı Yahudi icması ilə əlaqələrin uğurla inkişaf etdiyini bildirdi. Qonaq bildirdi ki, multikulturalizm siyasəti vasitəsilə etnik, mədəni və dini müxtəlifliyin tənzimlənməsi sahəsində Azərbaycan Respublikasının əldə etdiyi nailiyyətləri dünya ictimaiyyəti yüksək dəyərləndirir. Azərbaycanın qlobal ideyalarının dünyaya yayılmasına hər zaman dəstək olacağını bildirən Mark Schneier, rəhbərlik etdiyi Amerika Birləşmiş Ştatları Etnik Anlaşma Fondunun bu işə öz töhfəsini əsirgəməyəcəyini bildirdi. Qeyd edək ki, görüşdə Azərbaycandakı dini konfessiyaların rəhbərləri Bakı və Azərbaycan arxiyepiskopu Aleksandr Şeyin, Azərbaycandakı Dağ Yahudiləri icmasının rəhbəri Melik Yevdayev, Bakıdakı Avropa Yahudiləri icmasının rəhbəri Aleksandr Şarovski iştirak ediblər.